Mən səndən nə üçün incim, küsüm? Sən mənə onsuz da yar olmadın ki. Elə də deyirsən mən yoxam daha. Həmişə yox oldun da, var olmadın ki. Yəni o qədər gözəldir ki, ya var olmayan birini belə elə sevmək olur ki. Sən çıxıb gedəndən boşluq yaranıb. Sanki həyatımda çatışmır nəsə, xəyalım qarşımda susub, dayanıb, hey sual verirəm, danışmır nəsə. Mən səni tapmağa çox tələsirəm, soyuq bir otaqda tir-tirəsirəm, düşürəm həyətdə odun kəsirəm, bir odun, bir soba, əsir yesirəm, o da yoxluğuna alışmır nəsə. Ya sən laqeydsən, ya mən utancaq, bir gəlib çıxmadı biz qovuşan çağ, birə-bir sevənlər barışır ancaq, bizim ulduzumuz barışmır nəsə. Talih bir ayrılıq körpüsü salıb, sevdiyim insanı əlimdən alıb, mənim tək ümidim Allaha qalıb, Allah da bu işə qarışmır nəsə. Elə bildin, darıxmadım sənin üçün. Hə? Ay Baləli. Elə bildin, darıxmadım sənin üçün. Elə bildin, ürəksizəm, qəlbsizəm. Nə mənası darıxıram deməyin? Bilirəm ki, ömür boyu sənsizəm. Bugün gülməli bir hadisə oldu. Gülmək istəyirdim, gülə bilmədim. Sənin yoxluğunda mən yox olmuşam. Nədir bunun sirri bilə bilmədim. Necə gəlmişdinsə, getdin eləcə, kənardan izlədim, səssiz, gizlicə. Ölümlə üz-üzə gəldim hər gecə, səninlə üz-üzə gələ bilmədim. Xəyalın yuxumu çəkdi, oğradı. Göylərə baxmaqdan gözüm ağradı. Həsrətin qəlbimi kəsdi, doğradı. Bir pay vüsalın üçün bölə bilmədim. Ağacdan, dəftərdən, daşdan, qayadan, hətta telefondan sildim adını, səni bəxtəvər dünyanın və bədbaxt qadını, səni ürəyimdən silə bilmədim.